Deməli, əhlüsünnə və cəmaat bütün müsəlman ki və müsəlman qadınları sevir. Allah Teala buyurur ki, innəməl müminunə ixvətun fə aslihu beynə xəvaykum. Həqiqətən, müminlər qardaşdırlar və qardaşlarınızın arasını islah edin. Vəttəqullaha ləalləkum turhamun. Allahdan qorxun ki, təqvalı olun ki, rəhm olunasınız. Bu barədə hədislər və dəlillər çoxdur ki, yəni ki, möminlər yalnız möminlərin qardaşıdır, mömin, müsəlman bir-birinin qardaşıdır, bir-birini sevmədikcə, necə ki, Peyğəmbər sallallahu əleyhi və səlləm bir hədisində buyurur ki, bir-birinizi sevmədikcə cənnətə girə bilməzsiniz. İman gətirmədikcə cənnətə girə bilməzsiniz və bir-birinizi sevmədikcə iman gətirmiş olmazsınız. Sizə elə bir şeyi öyrədim ki, onu öz aranızda yaydıqda və bir-birinizi sevəcəksiniz. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, öz aranızda salamı, yəni və möminlərin bir-birini sevməsi və bir-birinə özünə istədiyini, qardaşına istəməyincə nə iman gətirmədiyi, həqiqi iman gətirmədiyi barəsində olan hədislər və Allah üçün dostluq və Allah üçün düşmənçilik barəsində olan dəlillər çoxdur. Yəni, müsəlmanların və sevgisi, bir-birinə olan sevgisi ümumidir. Onlar bütün müsəlmanları sevirlər. Lakin, əl-vələ vəl-bəra məsələsində, yəni dostluq və düşmənçilik məsələsində insanlar üç qismə bölünür. Əhlüsünnə və cəmaata görə dostluq və düşmənçilik məsələsində insanlar üç qismə bölünür. Burada bu əqidiyə İslamda əl-vələ vəl-bəra əqidəsi deyilir. Vələ vəl-bəra əqidəsi deyilir. Vələ şəriətdə vələ nəyə deyilir? Dostluq nəyə deyilir? Yardıma, məhəbbətə, ikrama, ehtirama və zahirən və batinən insanın öz sevdikləri ilə bir yerdə olmasıdır və o yaxınlıq deməkdir. Öz sözlərində, fiillərində və niyyətlərində insanın özünə dost tutduğu şəxsə sevgisini ishar etməkdir. Vələ budur. Yəni şəriətdə olan vələ, yəni dostluq budur. Nə idi? Yardım, məhəbbət, ikram, ehtiram, zahirən və batinən sevdiklərinlə bir yerdə olmaq və bu da nəyi gərəkdirir? Və bu da nə deməkdir? Yəni onlara yaxın olmaq sözlərdə, fiillərdə və niyyətlərdə özünə dost tutduğun şəxsə sevgini izhar etməkdir, bəyan etməkdir. Bəraya gəldikdə isə, düşmənçiliyə gəldikdə isə şəriətdə ona uzaqlıq və qurtulmaq deyilir və üzürləri qaldırdıqdan və xəbərdarlıq etməkdən sonra düşmənçilik deyilir və o da Allahın düşmənlərinə buğz etmək, onlarla düşmənçilik etmək, onlarla aranı soyuq saxlamaq və onlardan uzaq durmaqdır və zahirən və batinən onların pisliklərindən və batillərindən qurtulmaqdır və onlara bənzəməkdən, oxşamaqdan çəkinməkdir. Müsəlman Allahın düşmənlərinə özünü oxşatmaz.